Hər il dünyada təxminən 400 min nəfər 0-19 yaş aralığında uşaq və yeniyetməyə xərçəng diagnozu qoyulur. Uşaq xərçəng xəstəliklərinin ilkin simptomları haqqında məlumatda olmaq, xəstəliyin erkən aşkarlanması və müvafiq müdaxilələrin edilməsi üçün vacibdir. Əgər uşağınızda dəri solğunluğu, qanaxmaya meyillilik, sümü ağrıları, şişkinliyin olması, xüsusilə infeksiya əlamətləri olmadan bədən hərarətinin yüksəlməsi, gözdə dəyişiklik, ağ bəbək, kəp gözlük, görmənin pozulması, göz ətrafı dəridə dəyişiklik, bədən çəkisinin səbəbsiz azalması, yüksək hərarət, uzun müddətli öskürək, tənəffüsün çətinləşməsi, gecə tərləmələri, qarnının böyüməyi və şişə bənzər törəmə, kəskin baş ağrıları, uzun müddətli qusma, iki görmə, baş gicəllənmə, səndələmə, ətraflarda və sümüklərdə ağrıların olması, həmçinin ətraflarda şişə bənzər törəmələr, müşahidə edirsinizsə, həkimə müraciət etməyiniz tövsiyə olunur. Unutmayın, erkən müdaxilə həyat qurtarır.